Ukrayna Silahlı Qüvvələri Xarkov vilayətindəki Derqaç şəhərini azad edib və əraziyə tam nəzarət edir. Bunu Xarkov vilayəti hərbi administrasiyasının sədri Oleq Sinekupov deyib. Stat. Orada uzun müddətdir ki, aktiv döyüşlər gedir. Rusiya hərbçiləri şəhəri mühasirəyə almağa cəhd edib. Lakin hərbçilərimiz onların həmləsini dəf edərək əks hücum əməliyyatına başlayıb. Statın sonu. Administrasiya rəhbərinin sözlərinə görə Rusiya tərəfinin itkiləri arasında 2 tank və 2 zirehli texnika da var. Ukrayna ordusu heç bir itki verməyib. Həmçinin Ukrayna Silahlı Qüvvələrinin baş qərargahından yayılan digər məlumatda isə Ukraynanın Sumi vilayətində Rusiya Silahlı Qüvvələrinə məxsus 20-yə yaxın hərbi texnikanın məhv edildiyi deyilir. Bildirilib ki, Rusiya hərbçiləri yaşayış məntəqələrindən birinə daxil olmağa cəhd edən zaman zərərsizləşdiriliblər.